Investorsun və sizsə şirkəti sizə salamlayır. Beynəlxalq valyuta birjalarında dolların aparıcı valyuta olan nisbətən qiymətləri ucuzlaşmaqda davam edir. Beləliklə, avronun dollara nisbətən məzənnəsi də 1 dollar 10 sentə kimi bahalaşıb. Lakin qiymətin yenidən ucuzlaşa biləcəyi proqnozlar zəif olduqsa, getdikcə artmaqdadır. Funtun dollara nisbətən məzənnəsi isə İngiltərə hökumətinin Avropa Birliyinə qarşı sərt bəyanatları fonunda ucuzlaşmaqdadır və 1 dollar 29 sentin altında qalarsa, 1 dollar 28 sentə kimi ucuzlaşa biləcəyi ehtimal edilir. Əlavə məlumatlar üçün investors.az/analiz saytından istifadə edə bilərsiniz. Investors investisiya şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.